Gəncədə 12 saylı ərazi vergilər departamentinin əməkdaşları Gəncəyə Daşkəsən, Goranboy və Naftalandan olan vergi ödəyiciləri ilə maarifləndirici görüş keçiriblər. Nazirlər Kabinetinin 2017-ci il 14 mart tarixli qərarına uyğun olaraq elektron qayəmə fakturanın tətbiqi, uçotu və istifadəsi qaydaları onlara izah olunub. Elektron qayəmə fakturanın yazılması və göndərilməsi yollarından danışılıb. Qərarın müvafiq bəndinə əsasən əlavə dəyər vergisi ödəyiciləri və dövriyyəsi 200 min manatdan artıq olan ticarət və ictimai iaşə xidməti göstərən şəxslər ötən ilin aprelindən, digər vergi ödəyiciləri isə 2018-ci ilin ilk günündən etibarən sahibkarlıq fəaliyyəti məqsədləri üçün malların təqdim edilməsi zamanı qarşı tərəfə elektron qayəmə fakturanı təqdim etməlidirlər. Əks halda elektron qayəmə fakturaya etinasız yanaşan vergi ödəyicilərinin maliyyə sanksiyası gözləyir. Belə ki, deməli, operativ vergi nəzarət zamanı və səyyar vergi yoxlaması zamanı vergi ödəyicisinin sahibliyində olan mallardan, malların sənədlərindən hər hansı biri olmadıqda elektron qayəməsi və yaxud elektron vergi hesab faktura və yaxud idxal mallarına münasibətdə yük gömrük bəyannamələrinin sənədlərindən biri olmadıqda, deməli, təqvim il ərzində belə hala birinci dəfə yol verdikdə 10% miqdarında, ikinci dəfə 20%, üçüncü dəfə 40% miqdarında maliyyə sanksiyası tətbiq olunacaqdır.